sürmə çəkmək, acı biber yemək, küsməyi tərgidən qadınlardan oldum, səndən olduğum gündən bəri. O klassik ədəbiyyatda yeni kəkil çıxaran qızların dodaqlarına gönçə deyirlər ha. Bax, o açılmayan gönçələrdən oldu ağzım, məsumluğumdan deyil, öpüşməyi tərk etdiyimdən. Məhləmizdə bir kişi vardı, yeməyinə ovuc-ovuc duz qatardı. Gəncliyində bir qəzada itirmişdi ağzının dadını. İndi gülməli də səslənsə, sən də bir qəzaymırsan taleyimdə. Ağzımın tadını itirdiyim qəza. Amma mən yeməklərə daha duz qatmıram. Dietoloqlar yeməyi duzsuz yeyin deyirlər. Onsuz da dadsız. Heç olmasa bir faydan dəysin. Çeşit çeşit sürmələrim, al əlvan pomadalarım. Bir toyxanalıq ənlik kirşanım var. Aman olsun. Gözünün suyu ovcunda qadınam. Səndən olalı, qadınlığımdan olmuşam. Elə ki, boğazımda düyünlənirsən, özümü atıram mətbəxə. Az qala şirin çörəklərə də soğan doğrayıram. Bəhanəm soğan. Mangal qalıram, samavar odlayıram, odla oynayıram. Bax, bu adi məişət göz yaşardıcılarıyla gözümün içindəki səni, yanağımdan süzülən səni, içimi və həyatımı göynədən səni ört bastır edirəm. Səni ən gözəl unutduran şey bir boş qab yeməkdir. Bir parça qızarmış ət, qovrulmuş brokli, qabaq, kərəviz sapı, biraz da qarinir. Üstündən də bir fincan türk qəhvəsi oldu mu? Kimdir səni xatırlayan? Bir də idman, gücüm, gözəlliyim, antidepressanım idman. Anlayacağın sağlam həyat deyə-deyə səndən sağalırım. Əslində, bütün xəstəliklərin sonu ölümdür. Bircə sənin əvvəlin ölümüymüş.